Salam hörmətli müraciətlər. Bugünkü cəbirdən dərsimiz rasional sayılar adlanır və bu günə də 10 sual nəzərdə tutulub. Yəni artıq ilk suala baxaq. Gördüyünüz kimi yazılıb 1 bölünsün x çıxılsın möhtəzədə. 1 bölünsün y çıxılsın 1 bölünsün t möhtəzədən bağlayırıq çıxılsın 1 bölünsün x çıxılsın 1 bölünsün y möhtəzədə çıxılsın 1 bölünsün t. Gəlin həlinə baxaq hörmətli müraciətlər. 1 bölünsün y çıxılsın 1 bölünsün y. Burada mənfi olduğuna görə işarələr dəyişir. Üstəgəl 1 bölünsün t. Çıxılsın 1 bölünsün y. Üstəgəl 1 bölünsün y. İşarələr yenə dəyişdi, müsbət oldu. Çıxılsın 1 bölünsün t. Gördüyünüz kimi bir-birinə əks olan ədədlər çoxdur. Yəni hamısı mənfi müsbətdir. Ona görə ixtisar gedir, qalır 0 variant A. İndi isə ikinci suala baxaq. Hörmətli müraciətlər. İkinci sualda 1 üstü mənfi 1 çıxılsın 2 üstü mənfi 1 çıxılsın 3 üstü mənfi 1 çıxılsın 6 üstü mənfi 1'i soruşur. Gəlin həlinə baxaq. 1 üstü istənilən qüvvədə 1 olacaq. Ona görə də bura yazırıq 1. Çıxılsın 2 üstü mənfi 1'i çıxılsın 2'də 1 şəklində yazmalıyıq. Çıxılsın 3 üstü mənfi 1'i çıxılsın 3'də 1 şəklində yazmalıyıq və çıxılsın 6 üstü mənfi 1'i 6'da 1 şəklində yazmalıyıq. Və bunu yazandan sonra artıq ortaq məxrəcə gətirmək lazımdır. Ortaq məxrəc 6 olacaq və daha sonra 6 çıxılsın 3 çıxılsın 2 çıxılsın 1 yazandan sonra bütün rəqəmlər ixtisar gedir, qalır 0 variant B. Üçüncü suala baxaq, hörmətli müraciətlər. Üçüncü sualda A-dan kiçik və A-dan böyük olan ədədləri soruşur. Gəlin həlinə baxaq. 7A çıxılsın 9 bölünsün 5A üstəgəl 3. A-dan böyük və A-dan kiçik olan ədədləri tapmaq lazımdır. Belə tip suallarda hörmətli müraciətlər 7A çıxılsın 9 böyükdür 0-dan 2 növbədə yazmaq lazımdır. Daha sonra 7A bölünsün 9 A böyükdür 7-9'dan tapdıq burada. İndi isə 7A çıxılsın 9 kiçikdir 5A üstəgəl 3-dən. 5A'nı bu tərəfə keçirsək, 9 bu tərəfə keçirsək, alınır 2A kiçikdir 12-dən, A kiçikdir 6-dan. Və belə bir ifadə alınır 7-də 9 kiçikdir A-dan, kiçikdir 6-dan. Cavab C variantı. Dördüncü suala baxaq, hörmətli müraciətlər. Dördüncü sualda müxtəlif məxrəcli ədədlər verilib. Gəlin həlinə baxaq. Dördüncü sualda 6'da 11 çıxılsın 1 çıxılsın 20'də 7 bölünsün möhtəzədə 2 üstəgəl 132'də 11 çıxılsın 1/5'də 3 yazılıb. Ortaq məxrəc burada 120 olacaq. 20 vur 11 220 çıxılsın 120 vur 1 mənfi 120 və mənfi 6 vurur 7 mənfi 42 edir. Bölünsün ortaq məxrəc 120 edir. Burada isə möhtəzədə 660 olacaq ortaq məxrəc. Burada 660 çatışmadığına görə yazırıq bura 660. Üstəgəl 5 ortaq məxrəc olacaq ki, yəni 532 vuranda 660 eləsin. Və burada 132 çatışmadığına görə yazırıq yuxarıda 132. İndi isə artıq buranı hesabladıqdan sonra buranlar 58 bölünsün 120. Burada bölünsün 660 vurulsun 2 1320. Üstəgəl 5 vurulsun 11 55 çıxılsın 8 vurulsun 132 1056 alınır. Buranı hesabladıqdan sonra 319 bölünsün 660 alınır. Amma kəsrlər arasında bölmə olduğuna görə 58 bölünsün 120 vurulsun 319'da 660 kimi yazırıq. Bütün ədədləri ixtisar gedəndən sonra qalır 1. Cavab D variantı. 5-ci suala baxaq, hörmətli müraciətlər.
5-ci sual olduqca çətin sualdır. Burada ortaq məxrəcə gətirmək lazımdır. Daha sonra isə həll etmək lazımdır. Məsələn, 1 çıxılsın, 1 bölünsün, 1 çıxılsın, 1 bölünsün, 1 çıxılsın, 1 bölünsün A. 1 çıxılsın, burada o ilk növbədə ən aşağıdakı ədədlərdə ortağa məxrəc olmalıdır. A-nı 1-ə vursaq, A çıx 1. A çıx 1 bölünsün A. Yəni yuxarıda da 1 var. Yəni ki, 1 bölünsün bu ədədə. Ona görə də bu tip suallarda, yəni belə bir vəziyyət gördükdə A yuxarı getməlidir matematiklər və belə ifadə alınır. 1 çıxılsın, 1 bölünsün, 1 çıxılsın, A bölünsün, A çıx 1. Ortağa məxrəc A çıx 1 olunur və burada bərabərdir. 1 çıxılsın, 1 bölünsün, A çıx 1, çıx A. Bölünsün, A çıx 1. A'lar ixtisar gedir. Burada qalır 1 çıxılsın, A çıx 1, bölünsün, mənfi 1. Ortağa məxrəc mənfi 1 olmalıdır. Mənfi 1 buraya yazırıq. Burası mənfi A və burada mənfi olduğuna görə işarələr dəyişir. Yazırıq müsbət 1. Mənfi 1 və müsbət 1 ixtisar gedir. Qalır mənfi A bölünsün, mənfi 1 A. 5-ci sualın cavabı D variantı. 6-cı suala baxın, matematiklər. 6-cı sualda 2-də 1 üstəl 2-də 1 bölünsün 3-də 1 çıxılsın 1-i soruşur. Gəlin də həllinə baxaq. 2-də 1 üstəl 2-də 1 bölünsün 3-də 1-i yazmalıyıq. 2-də 1 vurulsun 3 şəklində. Yəni bölmə olduğuna görə yenə də 3-ü yuxarı atmalıyıq. 2-də 1 üstəl 2-də 3 alınır. Burada isə çıxılsın 1 olduğu kimi yazırıq. Ortaq məxrəc 2, 1 üstəl 3 çıxılsın 2, bölünsün 2, 4 çıxılsın 2, bölünsün 2, 2 bölünsün 2 bərabərdir 1. 6-cıda variant C. 7-ci suala baxarmaq var. 7-ci sualda 2 dənə möhtərisi var və burada ortaq məxrəcə gətirmək asandır. 2-də 1 çıxılsın 3-də 1 üstəl 1 bölünsün 4 çıxılsın. Möhtərisi də 2-də 1 çıxılsın 3-də 1 çıxılsın 8-də 1. Gəlin həllinə baxaq. 7-ci sual deməli 2-də 1 çıxılsın 3-də 1 üstəl 1 bölünsün 4 çıxılsın 2-də 1 üstəl 3-də 1 üstəl 8-də 1. Bunlar ixtisar getdikdən sonra qalır 2-də 1 üstəl 2 üstəl 1 bölünsün 8. Burada ortağa məxrəc 8 olduğuna görə burada 1-i vurur 2-yə. Və yekunda cavab 3 bölünsün 8 alınır. A variantı. 8-ci suala baxırıq matematiklər. 8-ci sualda 4-də 13 üstəl 5-də 9 bölünsün 10-da 24 bölünsün 3-də 1 bölünsün 2 çıx 8-i soruşur. Gəlin həllinə baxaq. Burada ilk növbədə bu ədədlərin yerini dəyişmək lazımdır. Yəni aralarında bölmə olduğuna görə yazmalıyıq. Vurulsun 10 böl 24. Və ixtisar getdikdən sonra qalır 13 bölünsün 4 üstəl 4-də 3. Aşağı gəldikdə isə burada bölünsün 2 olduğuna görə yaza bilərik. Vurulsun 1 bölünsün 2. Yəni ki 2-də 1 çıxılsın 8. Və alınır burada 6-da 1 çıxılsın 8. Bu ortaq məxrəc 6. Burada 16 bölünsün 4. 4 yazırıq birbaşa bura. 1 çıxılsın 48 bölünsün 6. Və qeyd etdiyim kimi ən aşağıda 6 olduğuna görə keçir qabağa 24. Burada mənfi 47 alınır və yekunda cavab mənfi 47-də 24. Cavab B variantı. Matematikada 9-cu suala baxaq. Son 2 sual qaldı. 4 üstü mənfi 1 üstəl 2 üstü mənfi 1. Möhtəricədən mənfi 1 üstəl 4-də 3
üstü mənfi 1 və bunların hamısı mörtəzədə üstü mənfi 2. Gəlin həllinə baxaq. Hörmətli matroslar, burada gördüyünüz kimi 4 üstü 1-i 4-də 1 kimi, 2 üstə 1-i 2-də 1 kimi yazmalıyıq və bunlar hər iki mörtəzədə qalır üstü mənfi 1. Burada isə 4-də 3-ü 3-də 4 kimi yazmalıyıq. Yəni üstü mənfi 1 var, ona görə də dəyişirik yerlərini. Burada isə ümumi mörtəzədə üstü mənfi 2 alınır. Belə bir ifadə alınır daha sonra. Burada orta məxrəc 4 olduğuna görə burada 2 vur 1 üstəl 1 olur. Bu da bərabərdir 4-də 3 üstü mənfi 1 üstəl 3-də 4 ümumi mörtəzədən üstü mənfi 2. 4-də 3-ü əksinə yazmalıyıq. Yəni ki, üstü mənfi 1 var ona görə. 3-də 4 üstəl 3-də 4 ümumi mörtəzədən mənfi üstü mənfi 2 bərabərdir 6-da 8 üstü mənfi 2 və yerlərini dəyişirik. 6 kvadrat bölünsün 8 kvadrat alınır. 6 kvadrat 36 bərabərdir 8 kvadrat 64. Bunları ixtisar etmək olar 4-ə 36 bölü 4 9 64 bölü 4 16. İxtisar elədik. Cavab 16-da 9 alınır. Variant B. İndi 10-cu suala baxaq. Hörmətli matroslar, 10-cu sualda 1 çıxılsın 3-də 2 sürətdə, məxrəcdə isə 1 çıxılsın 1 bölünsün 1 üstəgəl 5-də 2. Bu misalın həllinə baxaq. Hörmətli matroslar, 1 çıxılsın 3-də 2-ni 3-də 1 kimi artıq 3-də 1 yazırıq. Yəni 3-də 3 çıxılsın 3-də 2 alınır. Ona görə də 3-də 1 yazırıq birbaşa. Məxrəcdə isə 1 çıxılsın əvvəlcə burada ortağa məxrəci gətirmək lazımdır. Burada ortağa məxrəci 5-dir. 5 üstəl 2 7 böl 5. Burada 5 gedir qabağa, yəni yuxarı gedir. 1 çıxılsın 5-də 7. Üzrüstəm 7-də 5 alınır məxrəcdə. Yuxarıda isə sürətdə 3-də 1 olaraq qalır. 3-də 1 bölünsün 2-də 7 alınır. Hörmətli matroslar və bunların yerlərini daha sonra dəyişmək lazımdır. 3-də 1 vurulsun 2-də 7. Cavab alınır 6-da 7. D variantı. Hörmətli matroslar, bugünkü dərsimiz bu idi. Mən sizinlə sağollaşıram. Belə ki, növbəti dərs həndəsədən artıq olacaq. Həndəsədən mən sizə ilk mövzuları keçməyə çalışacağam. Bugünlük dərsimiz bitdi. Bugünlük sizlə sağollaşıram. Sağ olun, növbəti dərslərdə görüşərik. Hələlik.